Salam. Azərbaycan dilində xəbərlər proqramı Muhammedin 18:00 olan buraxılışı efirdədir. Studiyada Nino Paşayevadır. Gürcistan ve Macaristan arasında strateji emektaşlık beyannamesi imzalanıb. Sənədi İrakli Xaribaşvili ve Viktor Orban imzalayıblar. Ölkələrin birinci şəxslərinin birgə briefingi de keçirilib. Liderlər ümumi maraq doğuran bir çox məsələləri müzakirə etdiklərini, əsas məsələlərdən birinin isə energetika ilə bağlı olduğunu bildiriblər. Macaristan Gürcistandan keçən birbaşa xətt vasitəsilə Azərbaycandan elektrik enerjisi almaqda maraqlıdır. Gürcistan Avropa Komissiyasından aldığı tövsiyeleri necə yerinə yetirir? Jurnalistler bu sualla Avropa İttifaqının Gürcistandakı səfirinə müraciət ediblər. Diplomat icra hissəsi barədə danışmağın hələ tez olduğunu bildirib. Pavel Herçinski Gürcü tərəfinin tövsiyelerini yerinə getirilməsi üçün vaxt müəyyən etdiyini açıqlayıb. O, prosesin olduqca inklüziv şəkildə aparılacağına, o cümlədən ümumi səylərdə olduqca konstruktiv şəkildə iştirak etməli olan müxalifətin də qoşulacağına ümid edir. Quruculuq strategiyası DROA ve GIRÇI daha çox azaldı. 12 tövsiyenin icrası prosesinə beyanatla münasibət bildirir. Müxalifət partiyalarında oktyabrın 19-u ve 21-də Brüssel səfəri çərçivəsində keçirilən görüşlərdən sonra Gürcü arzusunun yanlış hərəkətləri ucbatından ölkənin status alabilməyəcəyini düşündüklərini bildirirlər. Çünki iktidar komandası tövsiyələrlə bağlı addımlar atmaqda artıq gecikib. Məktubu imzalayanlar bildiriblər ki, bu fərziyənin əsasını Avropa İttifaqının bəzi məqamlarla bağlı nəyim ki, müəyyən qanunvericilik dəyişiklikləri həm də zamanla müşahidə edilməli olan real praktiki nəticələri gözləməsi təşkil edir. Avropa Şurasının prezidenti Qazaxıstanda 2 günlük səfərdədir və prezidentlə görüşür. Müzakirə Avropa İttifaqı ilə Qazaxıstan arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyi çərçivəsində keçirilir. Liderlər qarşılıqlı maraq doğuran məsələləri müzakirə edərək münasibətləri dərinləşdirmək barədə razılığa gəliblər. Həmçinin Avropa İttifaqı ilə Qazaxıstan arasında gücləndirilmiş tərəfdaşlıq və əməkdaşlığın istiqamətləri müzakirə edilib. Mövcud geosiyasi vəziyyətdən irəli gələrək nəqliyyat dəhlizlərinin genişləndirilməsi ve inkişafı vurgulanıb. Həmçinin Charles Michel'in de iştirak edeceği Mərkəzi Asiya liderlerinin görüşü de planlaştırılır. Charles Michel noyabrda Səmərqənddə konferans geçiriləcəyini ve konferansda Transxəzər orta dəhlizinin potensialının güclendirilmesinin müzakirə olunacağını bildirib. Avropa İttifaqı içməli su, enerji, iqlim dəyişikliyi ve rəqəmsal əlaqə ilə bağlı iki təşəbbüs təqdim edir. Gürcistan, Ermənistan ve Azerbaycan'ın Sovet İttifaqından müstəqilliklerini bərpa etmesi, bu üç ölkənin suverenliyini ve öz xarici siyaset maraqlarını hayata geçirmek hüququunu təmin etdi. Bu barədə Dövlət Departamentinin mətbuat katibinin müavini Ermənistan-Azərbaycan münasibətləri ilə bağlı sualı cavablandırarkən açıqlayıb. İdarənin nümayəndəsi Yerevanla Bakı arasında birbaşa diyalogun regionda uzun müddətli sülhə nail olmaq üçün həlledici əhəmiyyət kəsb etdiyini bildirib. Birləşmiş Ştatlar tərəfləri istənilən formatda görüş keçirməyə çağırır. Ukraynada müharibə. Səhər saatlarından ölkə üzrə hava hücumuna dair xəbərdarlıq edici siqnal işə salınıb. Başqərargah tərəfindən verilən məlumatda Rus qüvvələrinin Ukrayna şəhərlərinə 20-yə yaxın hava zərbəsi endirdiyi deyilir. Kiyev vilayəti bombalanıb. İlkin məlumata görə insan tələfatı yoxdur. Zaporojyenin ətrafı da bombalanıb. Əhali və infrastruktur obyektləri işıqsız qalıb. Gecə boyunca Ukrayna qüvvələri Nikolayev və Vinitsada İranın 19 ədəd dronunu və 1X-59 tipli raketini zərərsizləşdiriblər. Almanya hakimiyyətinin Ukraynaya daha 5 ədəd Mars 2 kateqoriyalı reaktiv yayılım ateş sistemi və 14 haubitsa tedarik etdiyi məlum olub. Britaniya kəşfiyyatı Ukraynadakı uğursuzluq fonunda Kremlin əhalinin tənqid və diqqətini hakimiyyətdən başqa məsələlərə yönəltmək üçün tədbirlər gördüyünü açıqlayır. Ukraynada işğalçı qüvvələrlə müharibədə həlak olan daha bir gürcü döyüşçü vətənə gətirilib. Kaşveti kilisəsində Mikhail Qaplanişvilinin mülki yas mərasimi keçirilir. Qəhrəman gürcü döyüşçünün ailəsinə və yaxınlarına başsağlığı verilir. Həm Mikhail Qaplanişvilinin qohumları, həm də vətəndaşlar və siyasətçilər Kaşvetiyə gedirlər.
Tbilisi Sakrabulosunda Vahid Milli Hərəkatın üzvü Qoqa Onyaninin briefingi keçirilib. Müxalifət Partiyasının tələbi Rusiya-Ukrayna müharibəsində həlak olan Gürcü döyüşçülərin adına park və xatirə abidəsinin tikilməsidir. Qoqa Onyani parkın vaxtında axtarılıb tapılması, müvafiq abidənin qoyulması və ona ad verilməsi tələbi ilə artıq adlandırma komissiyasına müraciət etdiklərini bildirir. Putinin majoritar deputatı İrakli Xaxobi 51 yaşında öz evində dünyasını dəyişmiş vəziyyətdə tapılıb. Meyit ekspertizadadır. Hüquq mühafizə orqanlarının əməkdaşları hələ də onun evində çalışırlar. İrakli Xaxobiya Gürcü Arzusunun və Gürcüstanın 9-cu və 10-cu çağırış parlamentinin üzvü olub. Mərhumu ailə üzvləri Tbilisidəki evində görüblər. Hadisə ilə bağlı istintak başladılıb. Gürcü Arzusunun liderləri bugün İrakli Xaxobiyanın evinə gediblər. İrakli Xaribaşvili Xaxobiyanın vəfatı ilə əlaqədar başsağlığı məktubu yayıb. Media informasiya savadlılığı və əhalinin dezinformasiyaya qarşı müqavimətinin gücləndirilməsinin başqa yolları. Qlobal media savadlılığı həftəsi çərçivəsində bu adda konferans keçirilib. Konferansda ölkədə mövcud dezinformasiya mesajları, çağırışlar və cavab tədbirlərinə diqqət yetirilib. Konferans ədalətli seçkilər, Beynəlxalq Demokratiya Cəmiyyəti və Avropa İttifaqının Gürcüstandakı nümayəndəliyinin dəstəyi ilə keçirilib. Dini məsələlər üzrə Dövlət Agentliyi Zurab Jivani adına Dövlət İdarəçilik Məktəbi ilə birlikdə dini şəxslər üçün dövlət dili layihəsinin ikinci mərhələsinə başlayıb. Layihədə Gürcüstanın Müsəlman İcmasının Erməni Həvari Kilsəsinin və Gürcüstanın Yevagenlik Lüteran Kilsəsinin nümayəndələri iştirak edəcəklər. Məşğələlər Tbilisi, Akalkalaki, Marneuli və Qardabanidə keçiriləcək. Bu sizə 18.00 üçün çatdıracağım son xəbəri idi. Sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.